Məsələn, mən ömrümün sonuna qədər minnətdar olduğum insanlar var. Biri Elza Seyidcahandır. Çünki mən yadımdadır, mənim evlənirdim, evlənmə ərəfəsində idim və evim yox idi. Elza mənə belədir. Sənin evin yoxdur, sənə heyran, otur maşına. Otduq maşına, getdik Aydın müəllimlə məni tanış elədi. Və dedi, Aydın müəllim, bu adamın o qədər istedadlıdır, o qədər bacarıqlıdır, o qədər qabiliyyətlidir. Xahiş eləyirəm, əlində də 5 manat pulu var, nə olar ona ev verin bir dənə. Və Elzaya mən demişəm də, özünə də demişəm, bugün milyonların qarşısında da etiraf eləyirəm. Hətta gəlib çıxıb, bax belə qarşımda dayanıb, mənə dünyanın ən ağır sözünü işlətsə belə, başımı əyib qarşısından keçib gedərəm. Çünki mənə bu cürə yaxşılıq eləyibdir. Yəni, mən bunları itirə bilmərəm. Yəni, hamımızın həyatında, mən üzr istəyirəm, dönə-dönə üzr istəyirəm ki, həyatımdan haşiyələr çıxdım. Yəni, hər kəsin həyatında sıfırdan qalxma nöqtəsi olur, çətinliyi olur, ağrıları olur, acıları olur. Hər bir insanın